Salam, hörmətli tamaşaçılar. Xəbərimiz var efirdədir. Studiyada Elnarə Məmmədlidir. İmişlinin Yuxarı Qaralar kənd tam orta məktəbində yanğın baş verib. Hadisə dərs zamanı qeydə alınıb. Dərhal şagird və müəllim kollektivi təxliyə edilib. Bir saatdan artıq davam edən yanğın zamanı ümumi sahəsi 1725 kvadrat metr olan 282 şagird yerlik məktəb binasının tavan hissəsi tamamilə yanaraq sıradan çıxıb. Sinif otaqları yararsız hala düşüb. Hadisə zamanı xəsarət alan olmayıb. İlkin ehtimala görə yanğın qısa qapanma nəticəsində baş verib. Paytaxtda taksi sürücülərinə qarşı dələduzluq edəni polis saxlayıb. O, özünü otel meneceri kimi təqdim etməklə sürücülərin aldatma yolu ilə müxtəlif məbləğlərdə pullarını talamaqda təqsirləndirilib. 26 yaşlı şəxs sosial şəbəkələrdə və elan saytlarında məlumatlar yerləşdirməklə əlavə qazanc yüksək gəlir adı altında fəaliyyət göstərib. Hadisə ilə bağlı Səbay rayon polis idarəsi 9-cu polis bölməsində araşdırma aparılır. Mən taksi sürücülərinin yalancı vədlər verərək, otel işçisi kimi özümü təqdim edərək, onları aldadıb, onların pullarından balansıma yükləməklərini demişəm və otelə gəldikdə onların pulu ödəniləcək demişəm. Yasaman rayonunda isə müxtəlif vaxtlarda ayrı-ayrı vətəndaşlara məxsus mopedləri uğurlayan dəstənin 3 üzvü saxlanılıb. Onlar təkcə bu rayonda ümumi dəyəri 12 min manata yaxın olan 5 ədəd moped uğurlayıblar. Uğurladıqları mopedləri isə paytaxt ərazisində müxtəlif şəxslərə günü 10-12 manata icarəyə verərək pul əldə ediblər. Onların bu əməli təhlükəsizlik kameralarına da düşüb. Son bir ay ərzində Yasaman rayonu ərazisindən müxtəlif moped və motosikletlər uğramışıq. Moped və motosikletləri əlimizdə piyada şəkildə Binəqədi rayon ərazisində aparmışıq. Orada tanışlarımıza kirayə vermişik. Ölkə ərazisində hava şəraiti iqlim normasından aşağı düşüb. Soyuq hava şəraiti ilə əlaqədar Bakı Şəhər Mənzil Kommunal Təsərrüfatı Birliyinin xüsusi texnikası qar təmizləyən nəqliyyat vasitələri hazır vəziyyətə gətirilib. Bakı Şəhər İcra Hakimiyyətinin tabeliyində olan 60-dan çox xüsusi təyinatlı texnika qışa tam hazır vəziyyətə gətirilib. Artıq dünəndən etibarən işçi qrupu da 24 saatlıq iş rejimində fəaliyyətə başlayıb. Əgər qar yağması və yolların buz bağlaması müşahidə edilərsə, bu texnikalarla yollar təmizlənəcək və texniki duz vasitəsi səpiləcək. Bakı Şəhər Mənzil Kommunal Təsərrüfatı Departamenti şaxtalı və qarlı havadan üzü ağ çıxmaq üçün texniki qum və duz ehtiyatını da artırıb. Hal-hazırda 6000 tonda çox xam duz ehtiyatı yaratmışıq və əlavə olaraq 2000 ton texniki duz vasitəsi alınması tərəfimizə nəzərdə tutmuş və tərəfimizdə müqavizə aidiyyatı qurumlarla müqavizə bağlanmışdır. Əgər sərtin qış keçməsi davam edərsə və əlavə olaraq duz ehtiyatı almağa hazırıq. Yağışlı və çiskinli havalarda nəqliyyat vasitələrinin sürüşmə ehtimalının artması, sürücülərin görmə məsafəsinin məhdudlaşması və digər əlverişsiz hava şərtləri yol nəqliyyat hadisələrinin baş verməsinə daha çox zəmin yaradır. Odur ki, Baş Dövlət Yol Polis İdarəsi sürücülərə müraciət edərək onları maksimum ehtiyatlı olmağa çağırıb. Mövcud hava şəraitini nəzərə alaraq yol hərəkəti iştirakçıları qaydalara ciddi əməl etməlidirlər. Xüsusilə də sürücülər yağışlı havalarda yol örtüyünün yaş olmasının nəqliyyat vasitələrinin sürüşmə ehtimalını nəzərə alaraq yollarda hərəkət sürətini minimuma indirməli, ara məsafəsini normadan artıq saxlamalıdırlar. Eləcə də nəqliyyat vasitələrinin texniki sazlığına, xüsusilə də xarici işıq cihazlarının, şüşə silənlərinin, şüşə sirgəzlərinin və dövlət qeydiyyat nişanlarının təmiz saxlanılmasına nəzarət etməlidirlər. Qeyd edək ki, bugün hava şəraiti iqlim normasından 3 dərəcə aşağı olub və belə hava dekabrın 7-sinə qədər davam edəcək. Ayşə Hüseynova, Qadir Əliyev, ITV Xəbər. Narkotik vasitələrin qanunsuz dövriyyəsini təşkil etməkdə şübhəli bilinən paytaxt sakini saxlanılıb. Onun üzərindən və yaşadığı Suraxanı rayonu ərazisində yerləşən evindən 24 kiloqram narkotik maddə aşkar edilib. İlkin sorğu zamanı tutulan şəxs onları qaçaqmalçılıq yolu ilə əldə etdiyi və istintaqla araşdırılan dəstənin digər üzvlərinə çatdırmaq məqsədi ilə Bakı şəhərinə gətirdiyini bildirib. Aparılan araşdırmalar nəticəsində onun ölkə və ərazisində narkotiklərin əsas tədarükçülərindən biri olduğu sübuta yetirilib. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Belə, hörmətli tamaşaçılar, xəbərimiz vardan bu saatlıq sizə çatdıracağımız xəbərlər bunlar idi. İndi isə bağlanırıq həmkarım Aydın İsmayılova.
Hər vaxtınız xeyir olsun Aydın. Hər vaxtınız xeyir olsun Yanar. Az sonra İTV Xəbərin saat 12 buraxılışında bir sıra maraqlı xəbərləriniz olacaq. Odur ki, söz sizdədir. Təşəkkür edirəm.